Futbol üzrə Dünya Çempionatında 2-ci günün ilk matçı İngiltərə və İran milliləri arasında olub. Doha şəhərinin Xəlifə stadionunda keçirilən görüşdə hesab 35-ci dəqiqədə açılıb. Britaniyalıların heyətində Jude Bellingham hədəfi dəyinişən alıb. 43-cü dəqiqədə fərq 2 topa çatıb. Bu dəfə Bukayo Saka İranlıların qapısına yol tapıb. Hücumlarını davam etdirən baş məşci Qarət Saut qeyd etdiyi futbolçuları fasilə həftəsində daha bir gol vurublar. Rahim Sterling komandasının üstünlüyünü 3 topa çatdırıb. İl yarı 3-0 hesabı ilə yekunlaşıb. 2-ci hissədə də təzyiqi azaltmayan İngiltərə yığıması 62-ci dəqiqədə Bukayovsakanın duble ilə hesabı 4-0 edib. Az sonra İran seçməsi toplardan birinin əvəzinə çıxsa da 71-ci dəqiqədə fərq yenidən artıb. Markus Rashford rəqibi 5-ci dəfə oyuna mərkəzdən başlamağa məcbur edib. Matçın sonlarında azərkeşlər daha 2 gol görüblər. Əvvəlcə Jack Grealish hesabını 6-1 edib. Oyunda son nöqtəni, penaltisini dəyərlə yerinə yetirən Mehdi Taremi qoyub. İngiltərə-İran 6-2. Qeyd edək ki, 2-ci turda Britaniyalılar Amerika Birləşmiş Ştatları millisi ilə üz-üzə gələcəklər. İran kollektivi isə Uels futbolçuları ilə münasibətlərə aydınlıq gətirəcək.